Herkese salam dostlar, hoş gördüğü her birinizi. Bugün sizlerle birlikte YouTube kanalı ayarları edirik ve YouTube kanalı ayarlarımızdan da e, bugün videoya nece kapak resmi yani e, thumbnail, İngilizce de şey thumbnail nasıl nece koyulur onu göstereceğim. Bəli dostlar, indi isə başlayaq. İlk öncə sizlərə belə bir proqram lazımdır. Gördüyünüz kimi bu proqram lazımdır, bu YouTube Studio. Bəli dostlar, onu yükləyirsiz, yəni Google Play Store-da yüklədiyiniz, axtarış verdiyiniz zaman çıxır. Və onu yükləyirsiz. Bir dəqiqə bu mara çıxım bunu. Bəli dostlar, davam edirik. Deməli deməli mən 34 tunnel animation üçün bunu yüklüürəm və bir də giriş eliyək sizlər üçün göstərim. Giriş eliyək. Bəli dostlar gördünüz ki məndə 2 dənə abone var. Yəni aslı. Dostlar xahiş edirəm bu video görənlərdən kanalıma abunə olsunlar. Yəni biraz dəstək versinlər. Bu qədər əziyyət verirəm. Yəni ki Bəli. Neyse bundan gördünüz kimi sizlərlə birlikdə mən özüm də videolarıma qoyacağam, yəni başlıq. Deməli başlayaq. İlk öncə bu birinci videonu Photoshop haqqında çəkmişəm. Bunu deməli ona qoymaq istəyirəm. Videonun üzərinə basırıq belə. Və gəldik bura. Burada baxın, gördünüz ki, burada qələm işarəsi var. Qələm işarəsinə basırıq. Bəli. Demək burdan nə edirik dostlar? Biz dəyişmək üçün. Burda yenə bir dənə qələm işarəsi var, gördünüz kimi bu. Ona basırıq. Bəli, basdıq. Burdan gördünüz kimi bunu burda bir balaca ə, şey var dostlar. Baxın, buna basıb siz siz stendinə qoymaq istədiyini şəkli ə, qoya bilərsiniz. Lakin sizin əgər ə, kanalınız hələ kompüterdən və ya xud bu telefondan da olar, yəni hələ təsdiqləməmisinizsə, bu zaman siz fərdi menyu tərəf passırsanız, məndə baxın gördünüz kimi açılır. Amma sizdə açılmayacaq, yəni dəstək hələ olunmayanlar bu gün də sizlərə göstədim. Bunu açdıqdan sonra sizdə belə bir yazı çıxacaq. Deyəcək ki, ə, deməli kompüterdən təsdiqləyin hesabınızı. Ə, ə, yoxsa qoya bilmərsiniz. Siz oradan ətraflı məlumatı seçin, dostlar. Məndə indi göstərə bilmirəm tıxını, yəni. Ətraflı məlumatı seçin, dostlar. Sonra isə giriş eləyin ora. Oradan giriş eləyəndən sonra deyim sizə Ə, yəni bunu bacarmayan olsa yorumlara yazsın, yəni kömək edəcəm dostlar. Oraya girsin və ə, orada ə, ilk yazı bölümündə, deməli ilk yazı bölümündə yazılacaq ki, ə, onları qoymaq üçün deməli siz hesabınızı təsdiqləməlisiniz. Təsdiqləməlisiniz və ya hələ hesabınızı təsdiqləməlisiniz. Göy rəngdə olacaq dostlar. Göy rəngdə olan yerə basırsınız və siz artıq təsdiqlənmə hissəsinə keçmiş olursunuz. Orda ölkəni dili və nömrənizi yazırsınız və axırda ö, deməli hesabınız təsdiqlənir. Və bundan sonra gəlirsiniz yenidən çıxırsınız bura və bu fərdi miniotura basdıq. Görəndiniz kimi mənim kimi də sizdə də açılacaq. Və indi isə davam edək dostlar. O, yəni eləyə bilməyən olsa, yorumlara yazsın, kömək eləyəcəm. Məsəl üçün indi ə indi baş ıı, hələ məndə hazır deyil dostlar hələ ki göstərdim də yəni sizlərə. Burdan baxın, bu, məsəl üçün bu şəkli qoymaq istəyirəm, foto, Photoshop. Baxın, gördünüz ki belə. Yəni videonun ıı, ona uyğun olmalıdır da. Yəni mən belə indi sizlərlə birlikdə həm də düzənləyəcəm dostlar onu. Yəni ki bir başa qoymayacam da, yəni O hələ düzgün deyil. Bunun arxasını silmək zətd. Onu da göstərəcəm dostlar indi sizlərə. Bir dəqiqə. Bəli dostlar, bu gün sizlərə əvvəlki videolarımda da göstərmişdim. Adobe Spark proqramı lazımdır. Bunu da Play Marketə girirsiniz. Burda yazırsınız Adobe Spark. Birbaşa qabağınıza çıxır bəli dostlar. Gördünüz kimi mən quraşdırılır UI-yə. Bir dəqiqə qaldı. Bəli. Dostlar, artıq quraşdırıldı. İndi giriş eləyib ona Və gördüyünüz kimi belə çıxır. Burdan siz Google hesabınızla girə bilərsiniz. Yəni mən elə gələcəm, siz də istədiyiniz kimi mən burada baxın, biri mənim kanalımın ə, hesabıdır, biri də öz şəxsi. Mən belə şeyləri həmişə şəxsən dərdi edirəm. Yəni kanala elə şeylər gəlməsini də yox. Sizə də məsləhət görürəm dostlar, yəni kanalınızla elə yerlərə girməyin. Deyən oğurlana bilər filan. Amma halbu ki şəxsi kanalım Yaxşı. Hə, DM-də daha çox abunə var. Sizdən xahiş edirəm dostlar kanala abunə olun. Bəli dostlar, indi isə bu açılırdı. İndi bu üstə gələ basırıq. Burdan bu gallery, qalereyaya basırıq dostlar. Burdan icazə veririk. Və görürsüz ki, həmin şəkli mən seçmişdim o. Burdakı ad birə basdıq və yüklədik ora. Bey well, dostlar gördüğünüz gibi böyle. Şimdi bunu buradan YouTube'u seçin. YouTube channel yok. Ah bu. Thumbnail. Well, ben dostlar bu. Bunu böyle seçtim dostlar. Böyle buradan gördüğünüz gibi burada Don var. Onu seçileyi dostlar. və göz duty. Bəli, onu seçdik. İndi isə burada siz yazı da yaza bilərsiniz. Məsəl üçün bu tumneldə yani onların fikrini dərbeləmək üçün də, yani onu, onun üçün belə edirsiniz. Yəni bura basıb bu double tap editə basdıq. Burdan editə basırıq və burdan bunu silib istədiyiniz yazırıq. Məsəl üçün mən yazacağam dostlar, dili dəyişim. N And... nə yazmayım. Ən yaxşı Photoshop yazım. Dostlar, bəli. Belə yazdım. Bu quşa basırıq. Bəli, bunu gəldik. Bunu don basırıq. Burada bunu rəngini dəyişməyə səyəyəm. Bax, göy ilə göy yaxşı getmir də, yəni. Bunu basın buna. Bəli, bu da ola bilər, yəni. Dostlar, pis deyil. Don bastım. sizlerden destek gözlüyorum dostlar yani ki destek verirse sevinirim buradan istediğiniz değişiklikleri eleyebilirsiniz yani ben böyle bir şey de koymak istiyorum dostlar buradan seçeyim mesela herhangi bir fotonu gel birici olsun da biraz photoshop kimi bilinsinler yani onu bunu, bunu seçdik. Və o hərflərlə yaxşı deyil deyə dostlar, ona görə bunu seçdim. Və ən yaxşı Photoshop da onu seçirik. Bəli dostlar, işim çıxdı, dayandırdım. Davam edək. Yəni burada ən yaxşı Photoshop belə qoydum, yəni belə bir yaz buradan necə eləmək olar? Burdan Yaxşı, bu bəsdən yenə yəni, hələ ki. Bunu qoy bu oxu basırsınız. Bəli, yüklənir. Bəli. Saxlandı. İndi isə gedirik sizlərə göstərdiyim YouTube studiyaya. Oh, bu Nəhayət, buna it silin. Hə, pasurluq bu kanalda şəb, burdan fərdi miniatür Burda göründü hazırladığımız var ən yaxşı Photoshop. Bəli. Burdan bunu seçin. Və o seçilir dostlar.